Aslında bugün Vegas'tayım. Ben İndiz'e geldim, çattım. Airbnb'den ev tuttum burada gelende. Otel tutmadım, Airbnb'den ev tuttum. Yakin ki malumatınız var Airbnb barisinde. Amerika'ya gelende ya da ki dünyanın arasında, işte Azerbaycan özünde de var. Konak gedende oradan ev tutup kalabilirsiniz orada müvekkat olarak. Ve ben de Vegas'ta öyle bir hayatı olan ev tutmuşam. Şöyle bunun. Demek 2-3 mertəbəli evlərdi. Bu da yəqin ki 2 mertəbəli ya 3 mertəbəli evdi. Adam Airbnb'ye verib. Mənə şeydə Airbnb'də pul ödədikdən sonra instruction verdi ki şeyin kodu açarın. Ya belə izah edeyim. Evə iki cür giriş var. Bir ev sahibi qarşılayır. Bir də var özün girirsən. Yəni self check-in deyirlər. Yəni özün girirsən. Özün girəndə adam bura açar qoyub, qıfıl qoyub və ilk dəfədir gəlirəm. Hələ kodunu 15-13 ya 15-13-15 yadımda qalıb. Və kodun açarın içində bunun içində açar var. Hiss edirsiniz yəqin ki. Sonra arxa kamera ilə çəkim. Və kodunu 13-15 deyib. Kodun 13-15 idi, 13-15-13 idi. Bir də diqqətlə oxumamışdım. Sizə məsləhət görürəm ki, Airbnb-də ev kirayələyəndə diqqətlə oxuyun. Evdə it var imiş. İkinci mərtəbədə it var deyir. Mən də itdən biraz çox da xoşlanmıram açığı. Görək, 13-15. Yəni, açıldı. Valla birinci dəfədir, yəni kimsə deyər ki, əvvəldən hazırlanıb indicə maşından düşüb gəlmişəm, yəni içəridə nə olacaq bilmirəm, amma it gəlməyəcək deyib mən mesajlaşdım yol boyu, dedim it, mən itləri sevmirəm. Girdim buradan və ikinci mərtəbədə it gəlməsə yaxşıdır. Burada qadın askıları zad var, yəqin ki, əvvəlki adamlardan qalıb. Stay walk. Buradan aralı deyən deyir. Burada ev. Və evin işıqları yandırım. Qapını örtüm, itkələr deyə biləz. Rahatam. Evdə çarpayı var, divan var. Və televizor var. Sənləndirmə sistemi var. İstimə sistemi var. Və kofe maşını var. Burada görürsünüz. Çox kiçikdir. Yəni, elə bir böyük şey deyil. Böyük bir ev deyil. Yəni, normal da, yəni, gecə qalıb səhər durub gedəcək kimi, ya istirahat eləyəcək kimi, televizora şeyləmək kimi, televizora baxacaq bir yerdir, baxa biləcək. Burada televizor belə move eləyir, yəni, seyrəmək istəmirəm, sağa, yəni, bu tərəfə gətirib divanından uzanıb baxmaq olur. Stəkanları var, 2 nəfərlik, yəqin ki, stəkanı var. Kofesi var burada, yəni, Airbnb evlərində kofe maşını olur. Burada qəşən sərqəri, otel şəraiti kimi də bir növ. Şey var, divan. Divan deyil, taxtı. Naçınki var, pultu var, Amazon. Amazonun... Oh my god. Məndə şey var biraz. Elektrik. Elektrik deyəndə şok eləyir də. Necə vurdu olar bunu? Videoda baxacaq, görürüm, düşdü o, həmin o reaksiyası çart elədi. Suzad var içində, Haldenikin. Burada da bir neçə, belə mehriban şey sayağı da, yəni yaxşı review verim deyə içində bir iki dənə su atıb. Televizordur, Amazon Alexa var, yəni səs komut şeyinlə işləyir, Alexa musiqini aç, nə bilim, kanalı dəyiş falan. Ventilyatorudur. Bura tuvalətidir, ayaq yolsudur, hamamıdır, şeyləri var. Dəsmallar var. Bura hamamdır. Şampunzad da var. Qəşək çox səliqəlidir. Xoşum gəldi. Diqqət eləyəcəm hələ indi video üçün şey deyirəm. Burada da təmizlik şeyləri var. Bu özləri üçündür. Mənə aid deyil. Amerikan evlərində bu güzgü var yəqin ki, bilirsiniz. Burada musiqi. Musiqiə qulaq asmaq üçün şey var. Dinamik, nədir bu? Kolonka var. Sonra burada balaca bir qarderob kimi bir şey var. Yəni, paltarınızı zada asmaq üçün. Burada yəqin ki, bu evdə yaşayanlardan qalanlar olur adətən. Paltardır, nə bilim, ayaqqabıdır, tosturandır. Müəyyən şeylər var. Və evin günlük qiyməti 50 dollardır.
Las Vegas'ta oteller mesela için 30 dolara da otel var, 60 dolara da otel var, 100 dolara da, 150 dolara da, 200 dolara da. Ve burada benim için çok rahattı yani, gelirim gelirim. Etin sesi gelir. Ben şöyle çıkayım. Burada benim için rahattı. Yani özüm gelip seyredeyim, rahat kalıram. 3 günlük götürmüşüm. Ve cleaning'e 15 dolar əlavə ödedim yani təmizliyə görə. Yani normaldır. Həyatı da biraz çekeceğim yani düşəndə. Gedim sumkamı falan götürüm. Belə qəşəng yerdir. Parking də burada şey üçün guest parking var. Yəqin ki özünün parkingində maşın saxlaya bilmirəm. Öz evidir yəqin ki. Burada yaşayır, aşağıda da Airbnb'ye verir. Məncə ağıllı fikir. Deməli Airbnb nədir? Bunu izah edeyim sizə. Airbnb bir növ otel xidməti kimi bir şeydir. Yəni amma otel deyil, evdir. Bunlar necə bir biznesdir? Airbnb'nin bilmənilər üçün izah eləmək istəyirəm. Deməli evi kiraya eləyirsiniz. Ümumiyyətlə Azərbaycanda da var Airbnb. Burada aşağıda linkini qoyaram, baxarsınız. Şeydə açıqlama bölümündə linkini qoyaram, baxarsınız ətraflı olaraq. Siz özünüz kirayəlirsiniz və ya öz evinizdir. Siz bunu içində müəyyən bir otağı, yəni hansı ki o həmin otaqda hamamı, tualeti ayrıca olan otağı ayrıca ayırırsınız. Yəni bir otel səviyyəsinə gətirirsiniz. Səviyyəsinə deməyək. Məsələn, kravat qoyursunuz, yəni taxt qoyursunuz, əlavə olaraq divan qoyursunuz, televizor qoyursunuz, nə bilim, kofe maşını qoyursunuz, soyuducu qoyursunuz və bunları bir iki nəfərlik və ya bir nəfərlik, üç nəfərlik, beş nəfərlik otaq halına gətirib, yəni adamlar içəri girib rahat özlərini rahat hiss eləyəcək dərəcəyə gətirib, yəni onu kimi hazırlayırsınız və bu həmin evin şəkillərini götürüb Airbnb web saytında paylaşırsınız və paylaşdıqda altında da qiymət qoyursunuz ki, məsəl üçün bir gecəsi, iki gecəsi, bir ayı, bir, üç ayı, yəni bir həftəlik nə qədər lazımdırsa kirayə verirəm və günlük də qiyməti bu qədərdir. Yəni məsələn də Azərbaycanda deyə 20 manatdır, 30 manatdır, 40 manatdır, 50 manatdır. Və turistlər də bunu Airbnb saytından, yəni başqa ölkəyə gedəndə, başqa yerə gedən turistlər bunu Airbnb saytından görürlər və bunu book eləyirlər. Book elədikdə sizə Airbnb-nin saytında mail gəlir ya da ki, mesaj gəlir ki, bu flancaz sizin evinizi kirayələmək istəyir. Əgər siz bu adama evinizi vermək istəyirsinizsə, siz də deyirsiniz ki, hə, məsələn, həmin gecə evim boşdur və book eləyə bilərlər. Yox, əgər istəmirsinizsə, yəni o atqaz eləyə bilərsiniz, o işi başqa bir şeydir, yəni proqramın başqa bir bölümüdür. Amma əksəriyyətində yəni book eləyə bilirsiniz. Bu Airbnb-nin bir də başqa bir şey var ki, məsəl üçün, özü siz məsəl üçün həmin günü evi book eləyə bilərsiniz sizin evinizi. Artıq ikinci başqa bir şəxs həmin evi həmin günü available, yəni uyğun görmür. Çünki görür ki, yəni həmin gün ucu artıq bu ev tutulub. Bu yəni həmin qazanc, yəni Amerikada çox adam bunun biznesi ilə məşğuldur. Burdan gələn qazanc əsas turistik şəhərlərdə burdan gələn qazanc çox gözəl qazancdır və çox da əziyyət çəkmədən əldə olunan qazancdır belə deyək. Bir də ki, burada məsəl üçün mən hazırda gəldiyim evdə bayaq video çəkdiyimdə diqqətlə fikir verməmişdim. Yemək yeyəndə bayaq vendidən chicken tenders almışdım. Və bu yeməyi gətirib burada yeyəndə hiss elədim ki, stol yoxdur. Yəni bayaq fikir verməmişdim. Otaq balacadır deyə qoymuyublar. Ən azından bir balaca bir stol qoya bilərdilər ki, yəni yemək yemək üçün ya açılıb bağlanan stol ola bilərdi. Bu xoşuma gəlmədi. Otağın isitməyi falan yaxşıdır. Kanal, yəni TV-si zadı yaxşıdır, rahatdır. Yəni normaldır. Xoşuma geri qalan hər şeydən razıyam. İsti su, soyuq su, hər bir şey qaydasındadır. Sadəcə və sadəcə mənim xoşuma gəlməyən şey burada stol idi. Stol yəni olsaydı daha yaxşı olardı. Divanı biraz çirkli kimidir. Çirkli deyil. Yəni təmizliyinə baxdım, təmizdir, amma biraz elə bir işlənmiş divandır. Bu da olmasa daha yaxşı olardı. Hətta amma indi bunu bilirik ki, istifadə olunan divandır. Belə, bu qədər.